dəyərli izləyicilərimiz, xoş gördükiz sizləri. Bu gün sizləri Masazır qəsəbəsində Qəsr Yaşağı kompleksində dəyərli izləyicilərimiz 14 mərtəbəli binanın 6-cı mərtəbəsində ümumi yaşayış sahəsi 63 kvadrat metr olan bax belə qanunu 2 otaqlı evimizi sizlərə təqdim edirik, dəyərli izləyicilərimiz. Bu evimizin 20 22 kvadratlıq salon hissəsidir, dəyərli izləyicilərimiz. Çox gözəl zövqlə təmir olunub dəşəmədə tavanda və divar kağızlarında pol pozulma, qızılma halları yoxdur. Ev gir yaşa bil evdir dəyərli izləyicilərimiz. Evimizin mətbəx hissəsidir dəyərli izləyicilərimiz. Baxın, mətbəx mebeli yığılıb. Qaz və aspirator qoyulubdur. Mətbəximizin 14 kvadrat sahəsi mövcuddur. Binada qaz, işıq, su, internet, lift intensiv olaraq verilir. Baxın qaz sayğazları quraşdırılıb. Evimizdə qaz xətti var. Hələ hazırda işlək vəziyyətdədir. Dəyərliz izləyicilərimiz. Baxın, giriş döşəmədən yerdən isitmədir. Belə bir 8 kvadratlıq əlavə bir yataq otağı ayrılıbdır, dəyərliz müştərilərimiz. Çox geniş bir evdir. Qanunu 2 otaqlı bir evdir. Girişdə belə bir şkaf üçün, paltar şkafı üçün əlavə bir yer ayrılıbdır. Bu evimizin 3 kvadrat yarımlıq sanitər qovşaq hissəsidir. Tam təchizatlı, döşəmədən, yerdən isitmədir, dəyərli izləyicilərimiz. Evimiz eksklüziv olaraq satışa çıxıb, dəyərli izləyicilərimiz Masazır Əmlak nömrə 1 kanalında yalnız izləyə bilərsiniz. Evimiz iş adamı tərəfindən təmir olunmayıb, şəxsi bir adamdır. Pul ehtiyacı olduğu üçün satır. Evimizin nağd qiyməti 63.000 manatdan satışa çıxıb. Evimizdə kredit variantı da var. İlkin ödəniş 30-35 min olarsa, aylıq 1000 manata notarial qaydada notarius formasında alıq-satqı olunacaqdır. Sənətimiz müqavilədir. Dəyərlilər izləyərləriz, bina tam yaşayışlı bir binadır. Evimizdə radiatorlar qoyulubdur. Buyurub rahatlıqla gəldə bilərsiniz, maraqlana bilərsiniz bu evdə. Evimiz çox dəyərli bir evdir. 63 kvadrat yaşayış sahəsi, qanuni 2 otaqlıdır. E, yenə xatırladımsa, kredit variantı da var. 30-35 min ödənilərsə aylıq 1000 manatdan e, bu evi əldə etmək mümkündür. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirik.